Naxçıvan dəhlizinin açılması hər şeydən əvvəl Muxtar Respublikanın mühasirədən çıxmasına səbəb olacaq. Sonuncu dəfə qatar bu dəhlizlə 1991-ci ildə yola düşüb. 29 ildən sonra bu nəfəsliyin açılması Naxçıvanın iqtisadiyyatına güclü təkan verəcək. Muxtar Respublikada həyat şəraiti daha da yaxşılaşacaq. Ermənistanın əsassız ərazi iddiaları ilə bağlı başladığı təcavüzdən sonra Naxçıvan blokadiyaya düşmüşdü. Naxçıvan bir üçbucaqda yerləşir. Türkiyə, İran və Ermənistanla sərhəddi. Başqa heç bir yerə çıxışı yoxdur. Azərbaycanın digər yerlərlə quru yerüstü əlaqəsi yoxdur. Bu dəmir yolu və digər yollar işə düşəndə, kommunikasiyalar açılanda Naxçıvan blokadadan çıxacaq. Bu vəziyyət Naxçıvanın sosial-iqtisadi inkişafına kömək edəcək. Təkcə iqtisadi baxımdan deyil, eyni zamanda özü ilə bərabər sosial məsələlərin həllini gətirəcək. İnsanların yalnız hava nəqliyyatından istifadədən asıllığına son qoyacaq. Millət vəkili, tarixçi Musa Qasımlının sözlərinə görə bu yol Azərbaycanın iqtisadi imkanlarını da genişləndirəcək. Bundan başqa Türkiyə-Azərbaycan əlaqələrini nəqliyyat-logistika sahəsində daha da inkişaf etdirəcək. Naxçıvan vasitəsilə Azərbaycan Türkiyəyə çıxa biləcək, bu ikinci yol deməkdir. Birinci yol Bakı-Tiflis-Karsdır, yəni alternativ bir yol olur. Eyni zamanda Naxçıvan vasitəsilə İran ərazisindən digər mühüm ticarət, nəqliyyat mərkəzlərinə çıxılacaq. Ona görə də bu yol nə qədər tez inşa edilərsə, istifadəyə verilərsə, faydalı olar. Beləliklə, bu layihədə bütövlükdə Naxçıvan dəhlizi regionda mühüm rol oynayacaq. Kommunikasiya qovşağına çevriləcək Muxtar Respublikanın regionda nüfuzu daha da yüksələcək. Bu isə hər şeydən əvvəl Azərbaycan və Türkiyə üçün önəmli faktor olacaq.